Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni mənzilimiz çıxıb satışa, Xırdalan şəhərində yerləşir. Orijinal 2 otaqlıdır, dayanacağın yanıdır, mərkəz bir yerdədir. Çox gözəl bir mənzildir, kupçalıdır. PDK olunmayıb, orijinal 2 otaqlıdır. Qonaq otağıdır. Normal bir qonaq otağı var. Bəs yataq otağıdır. Uşağıdır. Bu isə mətbəxidir. Mətbəxdən balkona çıxış da var. Belə bir balkon da var. Kanalımıza abunə olmağı unutmayın. Yeni mənzillərimiz, həyət evlərimiz çıxanda görüb seçim edə bilərsiniz.